Nehir Agentliyi 2003-də təsis edilib. Fars, İngiliz, Ərəb, Kürt, Türk və Urdu dillərində xəbərlər yayımlayır. Agentliyin təsisçisi İslam ideologiyasının təbliği təşkilatıdır. Təşkilat mərhum Ruhullah Xomeyninin İslam mədəniyyətini və ideologiyasını inkişaf etdirmək və təbliğ etmək məqsədi ilə verdiyi bir fərmandan sonra 22 iyun 1981-ci ildə qurulub. Birbaşa ali dini rəhbərə tabidir. Ona görə mehir yayım siyasətində daha ehtiyatlı davranır. Region ölkələr arasında əməkdaşlıq və dostluq əlaqələri haqda rəsmi gəlişi gözəl retorikanı aşan xəbər, rəy, mövqi adətən təqdim etmir. Servis dillərindən və xaricdəki müxbir məntəqələrin arealından göründüyü qədər əsas xəbər prioritetləri yaxın və orta şərq, mərkəzi Asiya ilə bağlıdır. Hədəf auditoriyası da bu bölgə ilə bağlı xəbərləri izləyən kütlədir. Azərbaycandakı həmkarları ilə rəsmi tərəfdaşlıq müqavilələri var. İndiyədək Azərbaycan və Türkiyə ilə bağlı ən neytral xəbər təqdim edən İran agentliklərindən biri, bəlkə də birincisidir. Dünən Azərbaycan Prezidentinin mətbuat konfransında Mehrin jurnalisti tərəfindən səsləndirilən natəraz suala gəlincə təsadüf deyildi. Sualda səsləndirilən ittiham 2-ci Qarabağ müharibəsi gedişində və sonradan İranın ən azı 4 ali rəsmi instansiyası tərəfindən bu və ya digər formada dilə gətirilib. Cənab Prezidentin suala cavabında mənbə göstərilməsi ilə bağlı bir neçə dəfə təkrar israr etməsi əslində həmin mərcilərin instansiyaların adlarının səsləndirilməsinə nail olmaq idi. Dediyi, dost ölkədən gəlmisiniz, ona görə mən mövzunun dərinliyinə getmək istəməzdim. Ancaq xahiş edirəm belə şayiələr yayarkən daha məsuliyyətli olun sözləri həmin ali və yarım ali mərcilərə verilən cavab kimi dəyərləndirilə bilər. Müharibədən sonra İran parlamentində Şərqi Azərbaycan vilayətini təmsil edən deputatlardan birinin çox ibrətamiz çıxışı var idi. Deputat deyirdi ki, biz istəsəydik, indiyədək buraxdığımız yanlışları aradan qaldıra, sözlərimizlə, davranışımızla dost Azərbaycan xalqının qəlbini qazana bilərdik. Sonra səhvləri mövcud ruhani iqtidarının ayağına bağlayırdı. Bəlkə də deputat haqlıydı, hansısa səhvlər cari administrasiya ilə bağlıdır. Amma mehir mövcud administrasiyaya bağlı deyil və onun fikirlərini ifadə etmir, bir mənalı. Mövzuya dəxli olmayan bir haşiyə. Üzeyir Bəyin Arşın Malalan operettası bəzi şərq ölkələrində vaxtı ilə çadra altında Mehir və Məkir adıyla səhnələşdirilmişdi.